Noyabrın 8-i saat 18:40-dan Noyabrın 9-u saat 02:20-yədək fasilələrlə Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Yuxarı Şorca, Əzizli, Yuxarı Zağalı və Tovuzqala rayonunun kınarlı yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Molla Bayramlı Yelizacə, Zəylik, Zağalı və Tovuz rayonunun Ağdam və Şəhriş məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi nd məlumat verilib. Bundan başqa, Rusiya silməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən ADEK cavab tədbirləri görülüb